Salam gənclər, hər birinizi xoş gördük, qürurluyuq, sevincliyik. Çünki qələbə xəbərlərinin ardı arası kəsilmir. Ordumuzun gücü, səyi nəticəsində tarix əzəli torpaqlarımızın bir qismi geri qaytarılıb. Təbii ki, hər birimiz tez bir zamanda istəyirik ki, bütöv Qarabağ geri qaytarılsın və bu xəbəri hər bir Azərbaycan vətəndaşı səbirsizliklə gözləyir. Bütün bu qələbənin arxasında isə güclü ordumuz dayanır, şəhidlərimiz dayanır. Hər bir şəhidimizin ruhu qarşısında baş əyirik. Onların xatirəsini daim yaşatmaq hər bir Azərbaycan vətəndaşının borcudur. Təbii ki, belə bir mövzunu mən tək müzakirə etməyəcəm. Studiyamızın qonağı var. Qonağımız Prezident yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının üzvü, hərbi ekspert Emin Həsənlidir. Ümumiyyəm, xoş gəlmişsiniz. Salamlayırıq sizi. Qürurluyuq, sevincliyik. Qələbə xəbərlərini eşitməkdə davam edirik və bütün bu mövzunda istəyirik elə sizlə birlikdə müzakirə edək. Dünəndən Azərbaycan ordusu tarix yaşayır. Biz iki əsrdir ki, erməni işğalından, erməni təcavüzündən, erməni separatizmdən, erməni terrorundan əziyyət çəkirik. Bugünlərdə Azərbaycan əsgəri artıq onun cəzasını verir. Bugünlərdə Azərbaycan əsgəri erməni xəstəliyini əməliyyat edir. Azərbaycan ordusu güclüdür, Azərbaycan ordusu qətiyyətlidir, Azərbaycan ordusu peşəkardır, Azərbaycan ordusu əzimkardır. Müdrik, uzaq görən, səbirli, qətiyyətli, milli maraqlardan bir santimetr geri çəkilməyən Ali Baş Komandanımız var, Prezidentimiz var, vətənpərvər gəncliyimiz var, xalqımız bütünlükdə səfərbər olub. Bugün biz bir orduyuq, öndə döyüşən ordumuz var, əsgərlərimiz arxa cəbhədədir. Hər biri koordinasiya olunmuş şəkildə döyüşür, mübarizə apar. Hər şey vətən üçün, hər şey qələbə üçün, hər şey zəfər üçün. Zəfər Azərbaycanındır, qələb Azərbaycanındır. 30 ildir ki, biz arzulayırıq ki, növbəti bayramımızı Şuşada, Xankəndində keçirək. Növbəti bayramlarımızı işğal olmuş torpaqlarımızda keçirək. Hər il bunu vurğuluyur. Hər il bunu vurğuluyur. Bu il artıq buna qovuşmaqdayıq. Böyük əzimlə bu günə yaxınlaşırdıq. Böyük inamımız var idi. İnsanlarımız qətiyyətli idi. Və artıq o gün yaxınlaşıb. İşğal altında olan torpaqların azad olunmasından böyük qələbə yoxdur. Görürsünüz, bütün xalqımız körpəsindən ağsaqqalına qədər, qadına, kişini fərq etmir, hər kəs nə qədər sevinir, nə qədər qürurludur. Heç kimi sevincin gizlədə də bilmir. Gizlədə də bilmir. Bu iki gündə inandırım sizi. Xalqımızın böyük əksəriyyəti sevinç göz yaşları axıdır. Bu onun haqqıdır. Bu, Tanrının verdiyi haqdır. Bu, tarixin verdiyi haqdır. Biz haqlıyıq, beynəlxalq hüquq bizim tərəfimizdədir. Azərbaycan dövləti hər şeyi planla edib. İndiyə qədər iqtisadiyyatımızda, elmimizdə, ordu quruculuğumuzda əldə edilən bütün uğurlar beynəlxalq siyasətdə hamısı dövlətimizin güclü olmağına, ərazi bütövlüyümüz üçün. Bu, nailiyyətlərin əldə edilməsi üçün ölkə başçısı, onun komandası, silahlı qüvvələrimiz gecə-gündüz işləyiblər. Hərbiçilərimiz təlimlərdə tər töküblər, əzimkarlıq göstəriblər. Bizim hər kəndimizdə şəhidlərimiz var. Bizim gənclərimiz şəhid olub. Onlar bizim ən böyük qəhrəmanlarımızdır. Bizim Qarabağ qazilərimiz var. Onlar bizim canlı müzeylərimizdir. Bizim himnimizdə nə deyir? Səndən ötər can verməyə cümlə hazırıq. Səndən ötər qan töşməyə cümlə qadiriz. Minlərlə can qurban oldu. Hərə bir qəhrəman oldu. Hüququndan keçən əsgər. Hüququndan keçmək nə deməkdir? Ən böyük hüquq yaşamaq hüququdur. Şəhidlərimiz yaşamaq hüququndan keçir. Bəli, onların qanı bahasına biz torpaqlarımıza qovuşur. Bəli, qanı bahasına və onların intiqamı alınır. Bəli. Şəhidlərimiz nə istəyir? İki arzusu var. Müstəqilliyimiz əbədi olsun və ərazi bütövlüyümüz təmin olsun. Müstəqilliyimiz əbədidir, ərazi bütövlüyümüz də təmin olsun. Bu ordunun ulu öndər ümumilli lideri Heydər Əliyev qurub. Heydər Əliyev kimi müdrik bir sərkərdənin, böyük, mahir bir siyasətçinin qurduğu ordu, memarı olduğu ordu qələbəyə layiqdir və mütləq qalib gələcək. Əmin müəllim, neçə illik təcrübəniz var? Yəni, o təcrübədən çıxış edib nəyi məsləhət görərdiniz? Siz özünüz də bilirsiniz ki, bir qədər emosionallıq, belə bir mövzuda emosiyalarımıza təbii ki, sahib çıxa bilmərik. Amma yenə də gənclər nə etsinlər, necə addım atsınlar, necə reaksiya etsinlər? Təmkinli olsunlar, səbirli olsunlar. Bizim dövlət rəhbəri necə təmkinlə çıxış edir? Necə təmkinlə bu ölkəni idarə edir, necə səbirlə idarə edir. Biz prezidentimizdən örnək götürməliyik, Ali Baş Komandanımızdan, liderimizdən örnək götürməliyik, qanunlarımıza tabi olmalıyıq, müharibə dövrünün qanunları, dezinformasiyalara inanmamalıyıq.
dəfələrlə bu cür hadisələr olanda dezinformasiyalar olub, sonradan rəsmi məlumatlar nə qədər doğru olduğu, düzgün olduğu ortalığa çıxıb. Və hər kəs öz yerində, öz işində dövlətə və orduculuğa ön cəhbiyə öz dəstəyini verməlidir. Şəhid ailələrinə, Qarabağ ailələrinə, müharibə veteranlarına mənəvi dəstək olmalıdır. Orduya mənəvi dəstək. Onsuz da bu xalqımız da var. Son günlər daha çox olur. Yanındakı, ətrafındakı insanlara daha çox qayğı göstərməlidir. O gün az qalıb. Biz Şuşada, Xankəndində mütləq görüşəcəyik. Bu çəkilişlərimizi keçirəcəyik. Şuşaya, Xankəndə sürəkli Azərbaycan bayrağına, Ağdama, Laçına, Qubadlıya saçmış o qəhrəman gənclər bizim televiziyalarımızda onlarla görüş keçiriləcək, universitetlərimizdə görüş keçiriləcək. Yaxınlarda bizim məcburi köçkünlərimiz statuslarını itirəcək. Onlar o adolların üzərindən götürüləcək. Çocuq məzarının sakinlərindən necə götürülüb? Onlar gedib öz kəndlərində, qəsəbələrində yaşayırlar. Yəni, yenidən o əzəli torpaqlarımızda qoruşacaq. O torpaqlarımız qurulacaq. Orada məktəblərimiz, bağçalarımız, xəstəxanalarımız, mədəniyyət evləri qurulacaq. Qarabağ komandası Ağdamda imarətdə oynayacaq. Beynəlxalq oyunlarını orada keçirəcək. Biz gedib orada baxacaq. İllərlə o komanda da qaçqındır. Ay var bir günə dəyməz, gün var minaya dəyər. Bax, o gün bugün minaya dəyən günləri biz yaşayırıq. Mühüm günlərin şahidiyik. Biz böyük bir hadisələrə şahid deyilirik. Onun iştirakçısı. Bu bizim haqqımızdır. Qalib dövlətin vətəndaşı olmaq, qalib ordunun əsgəri olmaq, qalib xalqın övladı olmaqdan böyük sərvət, böyük var, böyük dövlət. Heç nə yoxdur, heç nə yoxdur ki, ondan ölçülə. Dünyada elə bir qələbə yoxdur ki, ordunun, hərbinin qələbəsinin əvəzinin. Biz idmançılarımız himnimizi səsləndirib, bayrağımızı qaldırandı, gözlərimiz yaşarırdı. Qururlanırıq dəvə. Qururlanırıq və o böyük qələbənin həsrətindəyik. Bu qələbə həddindən artıq böyükdür. Və bu qələbəyə qədər biz nə qədər gözləmişik və dövlətimiz nə qədər çalışıb, hazırlaşıb və Azərbaycan gəncliyinin nə qədər peşəkar, əzim ki, orada olan 90%-dən yuxarı gəncdir. Bugün gənclərimiz müqəddəs savaş aparır, torpaqlarımız olur. Yəni, bir daha sübut edir ki, öz tarixinə, öz torpaqlarına yenidən sahib çıxır. Və bu qələbə məncə indiyə kimi yaşadığımız bütün problemləri unutduracaq bizə. Təbii, unutduracaq və yeni bir dövr başlayacaq, yeni Azərbaycanda daha böyük yeniliklər olacaq, daha böyük quruculuq olacaq. Biz bütövləşəcəyik. Bizim bir hissəmiz işğal altındaydı. Bədənimizin ən əsas əzələrdən biri, əzalardan biri, qəlbimiz, beynimiz ağrıyırdı. Daim o bizi məşğul edirdi. Biz ürəkdən sevinə bilmirdik. Biz ürəkdən bayramlarımızı keçirə bilmirdik. Biz daha da belə qürurlu olduğumuza baxmayaraq tam qürurlana bilmirdik. Biz şəhidlərimizin yanında boşluyduq ki, o torpaqları almaq, onların qisasını almaq borcu var. Düşünün, ondan sonra bizim vətəndaşlarımız bütün dünyada, bütün dünya görəcək ki, biz öz canımızla, öz qanımızla durun. Biz boş yerə Babəkin, Cavanşirin, onun nəbinin, Həzaslanovun, tarixi sərkədələrimizin, Heydər Əliyevin, o boyda qəhrəmanların elə-belə yetişdirmiş xalq deyilik, Əl Aşıqlınskinin, Mehmandarovların. Bir o qədər bizim böyük həm mədəniyyət adamları olub, Nizamidən, Füzulidən bugünə qədər həm bir əlimizdə qələm olub, bir əlimizdə qılınc olub. Dünya həm mədəniyyət bəxş eləmişik, həm böyük sərkədələr. Elə bir əsr olmayıb ki, Azərbaycanda müharibə olmaz. Qərbdən şərqə, şərqdən qərbə, şimaldan cənuba, cənubdan şimala, imperiyaların ərazisində özümüz də böyük Səfəvi kimi imperiya yaratmışıq. Nadir Şah kimi sərkərdəmiz olur, Şah İsmayıl kimi sərkərdəmiz olur. Dilimizi qorumuşuq, dinimizi qorumuşuq, adət-ənənələrimizi qorumuşuq, mənliyimizi qorumuşuq. Biz bu il 30 ildir bu biri virusla mübarizə aparırdıq. Bu il ikinci virusumuz var idi, koronavirus. Bu biri virusdan artıq bitmək üzrə. Azərbaycan ordusu onu elə bir vaksinləşdirəcək ki, iki əsrlik o virus daha bir daha bizə yaxınlaşa bilməyəcək. Geri qayıtmayacaq, bacarmayacaq. Geri qayıtmayacaq, bacarmayacaq və Azərbaycan ordusu, Azərbaycan xalqı, Azərbaycan prezidenti tarix
Yazır, biz bu tarixi yaşayırıq, bu tarixi görürük. Hələ isti-istidir məsələlər. Gələcəkdə bundan böyük filmlər çəkiləcək. Bəli, hələ bu tarixin başlanğıcıdır, yeni bir tarixin başlanğıcıdır. Maşlar yazılacaq, qələbə maaşını biz eşidəcəyik, qələbə xəbər. Qələbəyə gedən yolu izah edəcəyik. Biz dünəndən bəri Cənab Prezident köməkçi Hikmət Hacıyevin və Müdafiə Nazirində Anar Eyvazovun mətbuat katibi məlumatlarını işidir. Nə qədər sevinirik, hər kəndin alınmağı, Mirov Yüksəkliyin alınmağı, rəhmələr eşitdikcə nə qədər qürurlanırıq və böyük sevinçsiz keçirik. Müəllim, sözünüzə qüvvət, insanlar bir-birilə görüşəndə ilk olaraq bu xəbərləri çatdırır. Deyir, xəbərim var. Hər hansısa bir torpağımızı azad etmişik, müəyyən bir kəndimizi, yüksəkliyi azad etmişik. Yəni, bu sevinç xəbərini ilk olaraq bölkür. Yəni, soruşmur başqa bir söz, soruşmur heç kimi. Bu gün mövzu Qarabağdır, bu gün mövzu ordumuzdur, bu gün mövzu torpaqlardır, bu gün mövzu vətəndir. Azərbaycan gənci bir daha dünyaya göstərdi ki, şərəfli, əzimkar, müdürük və qəhrəman keçmişə malik, tarixə malik bir xalqın övladlarıdır. Bunlara qələbə yaraşır, bunlara qalibiyyət yaraşır. Cənab Prezident Münxində qalib gəlmişdi. Cənab Prezident bütün beynəlxalq siyasətdə qalib gəlmişdi. Vaxtında güclü ordu qurmuşdu. Ordu üçün hər şey etmişdi, dövlətin iqtisadiyyatını qurmuşdu. Və bütün çıxışlarında deyirdi ki, bir santimetri biz belə güzəşdə getməyəcəyik. Biz Qarabağa qayıdacaq, torpaqlarımızı bütünlükdə azad edəcəyik. Ermənilərin qoyduq şərt mənasızdır, 7 şərt. Onu zibil yeşiyinə Azərbaycan əsgəri artacaq. Bizim bircə şərtimiz var, o da torpaqlarımıza qayıtmaqdır, onu da özümüz edirik. Torpaq qanla qarışanda vətən olur, suyla qarışanda çamır olur. Və biz o azadlıq ağacını öz qanımızla sulamışıq. Bizim torpaqlarımızın hər qarışı müqəddəsdir. Hər santim orada şəhid qanları var. Bütün Azərbaycan torpağında, tarixin bütün dövrdə bu torpaq başdan ayağa bizim ata və babalarımızın qanıdır bu torpaq. Bəli, müəllim, əcdadlarımızdan qalan bir mirasdır. Bu mirasa sahib çıxmalıydıq. Neçə illər ərzində səbirlə, təmkinlə rəftar etdik, amma nəticədə göstərdik ki, biz yenə də öz torpağımıza sadiqik, öz əcdadlarımızın bizə miras qoyduğu bu torpaqlara mütləq şəkildə sahib çıxacaq və qələbə sevincini yaşamaqdayıq. Ümid varıq ki, bütöv Qarabağa tez bir zamanda qovuşacaq. Əmməlim, təşəkkür edirəm. Çox sağ olun, qələbə xəbərini sizlər də xalqımıza çatdırasınız. Hər gün onsuz da kəndlərimizin, rayonlarımızın azad olma xəbərlərini biz eşidəcəyik. Karşıda sonsuz yollar, önce vətən torpağı. Bu bir sessiz savaşın, gidilməzlik sınağı. Karşıda sonsuz yollar, önce vətən torpağı. Bu bir sessiz savaşın, gidilməzlik sınağı. Talih vətən talihi, yazı vətən yazısı, Ali vətən taleyi, yazı vətən yazısı. Yollar, yollar, uğurlu yollar, şanlı yollar, uğurlu yollar. Yollar, yollar, yağmurlu yollar, şanlı yollar, uğurlu yollar. Əlimiz Quran üstə, candan öncə vətəndir. Son anda, son nəfəsdə, sinə ona sipərdir. Əlimiz Quran üstə, candan öncə vətəndir. Son anda, son nəfəsdə, sinə ona sipərdir.
sine vətən sinəsi, kəlmə vətən kəlməsi. Sine vətən sinəsi, kəlmə vətən kəlməsi. Yollar, yollar, uğurlu yollar, şanlı yollar, uğurlu yollar, yollar. İlkin, hoş gelmişsiniz. Salamlayırıq sizi. Hoş gününüze gələk və gözəl gündə görüşürük sizlərlə. Həyəcanlı günləri yaşayırıq. Bəli, sevincli, qürurluyuq. Məğrurcasına qalibiyyətimizi qeyd edirik. Neçə illərdir biz bugünü gözləyirik və inanırıq ki, zəfər bizimlədir inşallah. Bəli, İlkin, ifanıza görə də təşəkkürümüzü bildiririk. Çox sağ olun. Sərək elə qısa o vətənpərvərlik hisslərini daha da yüksəldən İfa haqqında da bizə məlumat verir. İfa demək musiqi Şahin Musaoğlu'ya aiddir, söz musiqi. İlk İfa Şəmistan Əlizamanlı ifa edib 90-cı illərdə. Mahnı elə yerinə düşdü, öncə vətəndir həqiqətən də. Artıq biz neçə illərdir bugünü gözləyirik ki... Arzumuz idi. Bəli, arzumuz idi ki, bu günləri yaşayaq və inanırıq ki, həqiqətən də qələbə bizimdir. İlkin, sizin yaradıcılığınızda o vətənpərvər mahnılar üstünlüyü təşkil edir və o vətənpərvərlik mahnıları ifa edən bizim müğənnilərimiz hər zaman o öz ifalarını bizə təqdim edirdilər və döyüşə bizi səsləyirdilər. Ordumuza o vətənpərvərlik abhavasını ötürməyi bacarırdılar. Amma bugünkü gündə artıq biz bu mahnıların sədaları altında qalibiyyəti qeyd edirik. Yəni bir arzu deyil, artıq o tarixi yaşayırıq. Yəni az öncə də qeyd etdiyim kimi, bəlkə də biz o tam olaraq onun fərqinə vara bilmirik. Bundan sonra anlayacaq ki, biz nə dərəcədə böyük bir tarixi günlərdə yaşayırıq. Mahnılarla yanaşı həqiqətən də insanlarda vətənpərvərlik abu havası var. Yəni, sevinç abu havası var, həyəcan abu havası var. Düşünürəm ki, inşallah yaxşı olacaq və bu tezliklə digər bizim torpaqlarımızı işğaldan azad edəcək inşallah. İki, məncə bundan sonra yaradıcı insanlar öz yaradıcılığına bir daha diqqət yetirməlidir. Nə baxımından o ifalara bir sevinc qatmalıdırlar. Çünki bəzi ifalarımızda təbii ki, o bizim işğal altında olan torpaqlarımızın o kədəri duyulurdu. O kədər hiss olunurdu. Artıq kədər olmamalıdır bundan əslində. Bundan sonra məncə olmamalıdır kədər. Bəli, kədər olmamalıdır. Pozitiv olmalıyıq. Sabaha ümidlə baxaraq, vətən deyərək irəli getməliyik. İlkin, məncə bundan sonra sizin kimi ifaçılar öz yaradıcılığına bir daha nəzər salmalıdır. Yəni, nə baxımından çox vaxt Qarabağ haqqında mahnılarda bir qədər kədər duyulurdu, amma bundan sonra məncə yalnız sevinc notlarına əsaslandı mahnılar. Zaten elə olmalıdır. Biz sabaha ümidlə baxmalıyıq. Çünki inşallah qələbə bizimlədir. Və elə biz özümüz, yəni mən və ifaçı dostlarımız hər zaman müxtəlif ölkələrdə vətənimizi təmsil edəndə zaten Azərbaycan bayrağı naminə təbliğ edirdik və Qarabağ, Qarabağ deyə-deyə, Qarabağ Azərbaycandır deyə-deyə təbliğ edirdik. Və elə növbəti mahnını da istərdim elə bizim şanlı bayrağımıza həsr edirik. Sözləri Əsəd Quliyevin, musiqisi Fərid Kərimli, yeni mahnıdır bayrağımız haqqında. Bayrağım. Və onu da vurğulayaq ki, dostlar, bunki verilişimizi istərdik elə. Ölkə başçısı, Ali Başkomandan Cənab İlham Əliyevin fikirləri ilə yekunlaşdıraq. Qarabağ Azərbaycandır, Qarabağ bizimdir. Növbəti verilişlərimizdə daha da sevincli, daha da qürurlu xəbərləri sizə çatdırmaq ümidi ilə sağollaşırıq. Bugünlük bu qədər. Sağ olun, sağlıqla qalın. Səmalarda yelləndikcə, əsdikcə qürurumu artırırsan bayrağı. Ay ulduzu şəfəq saçır ölkəmə. Öksündə bir nur saçırsan bayrağı. Ay elimin gözəli, bayraqlar gözəli, sənin sevdalıdır bütün Türk elləri. Dalğalan nurlandı, dalğalan.
elin bayrağı. Dalgalan nurlandı, dalgalan nurlandı, güneyi kuzeyi. Kölgene sığınsın, kölgene sığınsın, elin bayrağı. Türk'ün gurur menbeyi, al kırmızı çağdaşlığın temeli. Yaşıl rengin İslam medeniyeti, Turan ellerine örneksen bayrağı. Ailemin güzeli, bayraklar güzeli, senin sevdalındır bütün Türk elleri. Dalgalan nurlandı, güneyi kuzeyi. Kölgene sığınsın, elin bayrağı. Dalgalan nurlandı, güneyi kuzeyi. Kölgene sığınsın, elin bayrağı. Dalgalan nurlandı, güneyi kuzeyi. Kölgene sığınsın, elin bayrağı. Dalgalan nurlandı, güneyi kuzeyi. Kölgene sığınsın, elin bayrağı.